Qarabağın inkişaf strategiyası Azərbaycan prezidentinin tapşırığına əsasən əlaqələndirmə qərargahı, onun nəzdində idarələrarası qurum, həmçinin işçi qruplar çərçivəsində hazırlanır və yaxın vaxtlarda təqdim edilməsi proqnozlaşdırılır. Bu da onu deməyə əsas verir ki, Qarabağda sürətli bərpa işləri aparılır. İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin icraçı direktoru Visol Qasımlı realı açıqlamasında insanların Qarabağa köçürülməsi prosesini bir sıra konseptual məsələ ilə izah etdi. Birinci dalğa deməli dövlət hakimiyyət qurumlarının və Qarabağda tikinti quraşdırma işlərini aparan müxtəlif iqtisadi fəaliyyətlər həyata keçirən şirkətlərin nümayəndələridir ki, artıq onlar orada məskunlaşıblar. İkinci dalğa, buna biz sosial repatriasiya deyirik. Məcburi köçkünlərin arasında aparılan sorğu nəticələrini göstərdi ki, böyük əksəriyyət qayıtmaq istəyir və ikinci qrup da bax bu sosial repatriasiya şəklində dövlətin dəstəyi ilə geri qayıdacaq hal olacaq və üçüncü qrup isə biz buna iqtisadi miqrasiya deyirik. Yəni Qarabağın özünün cəlb ediciliyi iş adamları, investorlar, alimlər, müxtəlif peşə sahiblərini zonaya cəlb edəcək və beləliklə növbəti miqrasiya baş verəcək və bizdə artıq 25, 30, 35, 40-cı ilə qədər belə deyək ki, bu miqrasiya dalğalarına bağlı hesablamalar var və bütövlükdə deyim ki, 700-dən artıq yaşayış məntəqəsi var və bildiyiniz kimi biz bütün yaşayış məntəqələrini yox, bəlli bir yaşayış məntəqələrinin bərpasından danışırıq. 7 böyük klasterial mərkəzimiz var. Bunlardan ikisi daha böyükdür. 70 minlik Ağdam şəhəri, hansı ki, gələcəkdə bunun əhalisinin sayının 100 minə çatması və Azərbaycanın 6-cı ən böyük şəhərinə çevrilməsi gözlənilir. Təkcə Qarabağ üçün yox, ümumiyyətlə Azərbaycan üçün ciddi mərkəzdir. Və bir də ki, 40 minlik Füzuli şəhəri. Qalan şəhərlər, 5 şəhər, belə deyək ki, 10 min və 30 min nəfər əhali sayı arasındadır. Vüsal Qasımlı bildirdi ki, Qarabağda təxminən 150-200 min hektar kənd təsərrüfatına yararlı torpaq sahələri var. Təxminən bu qədər də otlaq sahənin olduğunu nəzərə alsaq, keçmiş cəhbə boyunca bizim istifadə edə bilməyəcəyimiz torpaq sahələri artıq kənd təsərrüfatı dövriyyəsinə qayıdıb. Bu isə o deməkdir ki, hesablamalara görə 2030-cu ilə qədər təxminən 1 milyard manat kənd təsərrüfatı məhsulu istehsal olunacaq. Söhbət taxıl, meyvə-tərəvəz və heyvandarlıq məhsullarından gedir. Bizim hesablamalar onu göstərir ki, 30 mindən 50 minə qədər insan bu sahədə məşğul olacaqdır. İkinci böyük sahə dağ mədən sənayesidir və burada da bizim hesablamaya görə 500 milyon manatın üzərində, yarım milyard manatdan çox məhsul istehsalı gözlənilir. Və burada, amma mən sizə deyim ki, məşğulluq o qədər də olmayacaq, çünki müasir texnologiyalar artıq insanlara əvəz edir. Amma 2-3 min nəfər də təxminən burada məşğulluq gözlənilir. Üçüncü böyük sahə transportdur. Təxminən 200-250 milyon manatlıq bir məhsul istehsalı gözlənilir və bir neçə min nəfər də burada məşğul olacaq. Daha bir sahə turizmdir. Məhsul istehsalı 100-150 milyon manat arasında gözlənilir və bir neçə min nəfər məşğulluq təmin edəcəkdir. Və bir də ki, Cənab Prezidentin elan elədiyi yaşıl iqtisadi zona, yaşıl enerji zonası çərçivəsində deməli, elektrik enerjisi istehsalı. Burada da təxminən 100 milyon manatlıq məhsul istehsalına söhbət gedir və mən sizə deyim ki, hal-hazırda bizim nəzarətimizdə 30 elektrik stansiyası var. Bunlardan 12-si Kəlbəzərdədir, 5-i deməli Laçındadır və Suqovşan 1, Suqovşan 2 ilə birlikdə 130 megavat gücü var. Üstəlik də ki, 120 megavatda biz deməli Xudafərin və Qız Qalası ambarlarından alacaq və beləliklə 250 megavat kifayət eləyəcək ki, Qarabağ tam özü öz gücünə, özəki yaşıl enerji ilə təchiz olsun. Və nəzərə alanda ki, artıq BP kimi şirkət də bu sahəyə investisiya yatırır. İşğalda olduğu ərəfədə Qarabağın saxlanması üçün hər il 200-250 milyon dollar kənardan vəsait gəlirdi. Siz təsəvvür edin ki, indiki halda Azərbaycanın hər 3 rayonundan ikisi özü-özünü təmin edir. Yəni, bax, bu Ermənistanın və Azərbaycanın bu regiona yanaşmasındakı fundamental fərqlərdir. İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin icraçı direktoru Vüsal Qasımlı ilə daha geniş müsahibiyə həftənin bazar günü Mirşahinin vaxtı verilişində baxa bilərsiniz.